Osteoporoz və ya sürüm kəlməsi bütün yaş qruplarına görülə bilir. Bizim daha çox hədəf kontingentimiz menopozdan sonraki dövrdə olan qadınlardır. Postmenopozal osteoporoz adı ilə bilinən bir xəstəlik nazologiyası var. Amma təbii ki, bütün yaş qruplarına mümkündür. Xüsusən uşaqlar və ya gənclər arasında baş verilən osteoporoz xəstəliyi çox ciddi endokrinoloji araşdırma tələb edir. Çünki burada cinsiyyət vəzin xəstəlikləri, zəhərli zob dediyimiz hipotiroidizm vəziyyəti ön planda ola bilər. Bundan başqa kişilərdə də ola bilər. Osteoporoz xəstəliyi daha çox irəli yaşların xəstəliyi olaraq bilinməkdədir.